Ənvər Məmmədxanlı. Bu heykəl. 41-ci ilin qışı. Şaxtalı bir gecə. Sanki canlı, cansız, ətrafda nə varsa donub buz bağlamışdır. Hava zəhərli ilan kimi çalır. Damarlarda qan donur. Belə bir gecədə Ukraynanın uçsuz-bucaqsız qarlı çölləri ilə bir kölgə hərəkət edir. O gənc bir qadındır. Körpəsini bağrına basıb tənginəfəs halda harasa tələsir. O, faşistlərin əlinə keçmiş kəndlərindən baş götürüb qaçır. Namusunu və körpəsini xilas etmək üçün üzünü şərqə tutub uzaqlaşır. Qarşıda bir çay vardır. Cəbxə xətti o çay boyundan keçir. Oradan topların gürültüsü gəlir. Gənc ana tələsir. O, üzünkülərə qovuşmalıdır. O, körpəsini çayın otayındakı böyük və azad torpağa keçirməlidir. Özü ölsə də, bu şaxtalı gecədə məhv olsa da, sevgisinin bu ilk yadigarını xilas etməlidir. Ana durmadan gedir. O çox gedir. Lakin qarlı səhralar qurtarmaq bilmir. O yorulur. Şaxta qılınç kimi kəsir. Birdən anaya elə gəlir ki, qucağındakı körpə donur. O ətrafına baxınır, gözlərini daldalanmaq üçün bir bucaq sığınacaq axtarır. Budur. Qarşıdakı qara kölgə var. Onlar qoşa qayın ağaçlarıdır. Ana ağaçlara tərəf gedir. Bir an nəfəsini dərmək üçün ağaçlara söykənib dayanır. Artıq onda qüvvət qalmamışdı. Şaxta buzlu bir alov dili ilə onun üzünü yalayır. Ananın ürəyi qorxulu bir mahnı oxuyur. Uşaq donacaqdır. O, bu şaxtaya davam gətirə bilməyəcəkdir. Lakin ana dərhal yox, yox deyə bu fikirlərə etiraz edir. O, düşmən əlindən qaçırdığı körpəsini şaxtaya təslim etməyəcək. Bütün dünya donsa da, bütün həyat buz bağlasa belə, o, ürəyini məşəl edib körpəsini istidəcəkdir. Ana tələsi yəynindən yun jaketini çıxardır. Körpəni bürüyür. Dəqiqələr keçir. Ana elə gəlir ki, illər gəlib dolanır. İndi şaxta qızmar bir dəmir kimi onu dağlayır. O, rəşələrlə sarsılır. Şaxta onun iliklərini işləyir. Yenə ana elə gəlir ki, bu titrəyən, bu donan onun körpəsidir. Bu dəfə də başından nimdaş yaylığını da çıxarıb yenə körpəni bürüyür. İndi ananın yarıçılpaq bədəni şaxta qarşısında müdafiəsiz qalmışdı. O hiss edir ki, donacaqdır. Onda artıq yerindən tərpənməyə qüvvə qalmamışdır. O, bu fikirlərlə əynindən yenə nə isə qoparır, yenə körpəsini bürüyür. Fərqi yoxdur, o donacaqdır. Lakin körpəsi salamat qalmalıdır. Ana balasını xilas etməlidir. İndi o son qüvvəsi ilə eyni zamanda sonsuz bir ana şəfqəti ilə körpəsini sinəsinə sıxır və pıçıldayır. Artıq səni bürüməyə bir şeyim qalmadı, bala. İndi gümanın bir ürəyimədir. Son nəfəsimə kimi onun da istisi sənindir. Ana susur, onun qulaqları dibində sanki mis simlər cingildəyir. Simlər gərilir, simlər qırılır. Ananın göz qapaqları kilitlənir. Nəfəsi bir şüşə kimi qırılıb ayaqları altına dökülür. O, hərəkətsiz bir halda qayın ağacına bitib qalır. İndi onun yarıçılpaq vücuduna amansız qış gecəsi başqa bir don biçir, başqa bir örtü geyindirir. Şaxtanın buz barmaqları ona ulduzlu naxışlardan zərif bir libas toxuyur. Oxarlanmış bir qılınc tiyəsi kimi şəffaf və iti bir səhər açılmaqdadır. Qoşa qayın ağacları qarşısında 3 nəfər ağ xalatlı adam dayanmışdır. Onlar 3 nəfər kəşfiyyatçı qızıl əskərdir. Başlarını açıb hərəkətsiz halda dayanmış və susmuşlar. Onlar bütün həyatları boyu unuda bilməyəcəkləri bir mənzərə qarşısında dayanmışlar. Bu, donmuş bir qadının buzdan tökülmüş heykəlidir. Onlar müqəddəs bir məbəd astanasında dayanmış kimi bir müddət yerlərindən qımıldana bilmirlər. Nəhayət onlardan biri ağır addımlarla qayın ağaclarına, qadının buz heykəlinə doğru gedir. Hansı bir ümid və sövq təbii hiss eləsə, ananın qolları arasına ürəyinə sıxılmış, üstü buz bağlamış bağlamanı yoxlayır. O, həyəcandan titrəyən barmaqları ilə qarı çırpır. Sındırdığı buz təbəqəsi altında nə isə görür, açır. Birdən lap içərdən bir cüt uşaq gözü kəşfiyyatçı əskərin gözlərinə zillənir. Gənc döyüşçü diksinib qeyri-ixtiyari bir addım geri çəkilir və həyəcandan qırılan bir səslə "Körpə donmamışdır, körpə sağdır" deyə qışqırır. Səhər işığında körpənin gözləri qamaşır və gülümsəyir. O zaman gözləri odlar, alovlar görmüş 3 qocaman döyüşçü sevincdən gözyaşlarını saxlaya bilmirlər.
Onlar başlarını qaldırıb yenə ananın möhtəşəm heykəlinə baxırlar. Onların dodaqları bir dua kimi intiqam andını pıçıldayır. Artıq vaxtdır. Onlar geri dönürlər. Onlar qolları üstündəki bu körpəni ağır kəşfiyyatlarının şah əsəri kimi aparırlar. Ana fədakarlığının misilsiz ehtişamını təcəssüm etdirən bu buz heykəl artıq onların qəlbində buzdan deyil, intiqama, qisasa çağıran, tuncudan tökülmüş əbədi bir abidədir.